Araç yayı üzerinde inşa edilen ve Milmuğan su ambarlarının birgə istifadəsinin 50-ci il dönümü qeyd edilib. Bugün əsas problemlerden biri əraziden keçen Araç çayının Ermənistandan sənaye tullantıları ile çirkləndirilməsidir. Azərbaycan ve İranı təmsil edən hökumət nümayəndə heyətləri Araç çayı üzerindeki körpüdə görüşdülər. Tədbir iki ölkənin energetika sahəsində əməkdaşlığının tarixinə və bu gününə həsr edilən sərgi ilə tanışlıqdan başlayıb. 1971-ci ildə birgə istismara verilən Araz su ambarı və Milmuğan su ambarı regional əməkdaşlığın inkişafına mühüm töhfə verir. Qarabağ münaqişəsinin bitməsi və bölgədə davamlı sülhün bərqərar olmasına dair əldə edilən razılıqlar region ölkələrinin əməkdaşlığı üçün yeni imkanlar yaradıb. Bu imkanlardan yararlanmaq üçün region ölkələrinin bir çox sahədə müştərək fəaliyyəti və qarşılıqlı anlaşması tələb olunur. Müzakirə olunan mövzulardan biri ərazidən keçən Araz çayının Ermənistandakı zavod və fabriklər tərəfindən sənaye tullantıları ilə çirkləndirilməsi olub. İranın energetika naziri Rıza Ərdəkanyan rəsmi İravana bu məsələ ilə bağlı müxtəlif iclaslarda lazımi xəbərdarlıqlar edildiyini vurğulayıb. İran, Azərbaycan, Türkiyə və Ermənistan arasında Araz çayının çirkləndirilməsinin qarşısının alınması və suyun keyfiyyətinin qorunması məqsədi ilə dörd tərəfli iclasın keçirilməsi gündəmdədir. Qeyd olunan iclasın tezliyi ilə İranın ev sahibliyi ilə keçiriləcəyinə ümid edilir. Azərbaycan Energetika Naziri Pərviz Şahbazov isə bildirib ki, Araz və Milmuğan su ambarları, Araz SES, eləcə də Araz çayı üzərində yeni layihələrin nümunəsində əminliklə demək olar ki, Azərbaycan və İran həmsərhəd ərazilərdə davamlı olaraq birgə əməkdaşlıq imkanları yaradan ölkələrdir. Bunun nəzərə alaraq, Azərbaycanın əzəli torpaqlarının işğaldan azad edilməsi və tarixi sərhədlərinin bərpası xüsusi əhəmiyyət daşıyır. Xudafərin demək ki, su qovşağı üzərində işlər artıq demək olar ki, yekunlaşdırılıb. Qız qalası su qovşağı üzrə işlər yekunlaşdırılmaq üzrədir. Orada da işlər davam etdirilir. Sözsüz ki, bundan sonra biz hal-hazırda demək hər iki Xudafərin və Qız qalası su elektrik stansiyalarının tikintisi məsələsini intensiv şəkildə müzakirə edirik və bu yaxınlarda da demək bu istiqamətdə də tikinti işlərini demək başlamağa planlayırıq. İki ölkə arasında Ordubad elektrik stansiyasının tikintisinin davamı barədə də razılıq əldə olunub. İşlərin davamı artıq bir həftədən sonra həyata keçiriləcək. Belə ki, İran tərəfindən lazım olan sənədlər və icazələr verilib. Qeyd edək ki, 100-200 megavat olan Xudafərin və 80 megavat gücündə olan Qız qalası seslərinin istismara verilməsi ildə 716 milyon kilovat saat elektrik enerjisi istehsal etməyə imkan verəcək. Tədbirin sonunda Araz və Milmuğan su anbarlarının istismarı üzrə birgə komissiyanın və 50-ci görüşün protokolu da imzalanıb. Toğrul Məmmədov, Qahirə Hüseynova, Naxçıvan, İTV Xəbər.